Hazırda Mərkəzi Qan Bankında və bölmələrində qan ehtiyatları kifayət qədər var və müalicə məqsədi ilə qan ehtiyacı yarandığı zaman həmin an tibb müəssisələri qanla təmin edilə bilər. Təbibdən qeyd olunub ki, sosial media istifadəçiləri arasında aktiv hərbi əməliyyatlar zamanı yaralanmış hərbi qulluqçular üçün təcili qan lazım olduğu ilə bağlı məlumatlara rast gəlinir. Mərkəzi Qan Bankı vətəndaşlarımızın diqqətinə çatdırır ki, hazırda Mərkəzi Qan Bankında və bölmələrində qan ehtiyatları kifayət qədərdir və müalicə məqsədi ilə qan ehtiyacı yarandığı zaman həmin an tibb müəssisələri qanla təmin edilə bilər. Sosial media istifadəçiləri arasında aktiv hərbi əməliyyatlar zamanı yaralanmış hərbi qulluqçular üçün təcili qan lazım olduğu ilə bağlı məlumatlar paylaşılır. Bu kimi məlumatların əsassız olduğunu vurğulayırıq. Sosial şəbəkə istifadəçilərini də rəsmi surətdə təsdiqini tapmamış məlumatları yaymamağa dəvət edirik. Qeyd edim ki, hazırda Mərkəzi Qan Bankında və bölmələrində qan ehtiyatları kifayət qədər var və müalicə məqsədilə qan ehtiyacı yarandığı zaman həmin an tibb müəssisələri qanla təmin edilə bilər. Bir daha sosial şəbəkə istifadəçilərini yalnız rəsmi məlumatlara istinad etməyə çağırırıq.